insan gəlmək bu qədər yaraşıqlısan. Mufər niyə elə olmayıb bəs? Özümü təriflənmiş kimi çıxdım. Gözlərin gözəldir sənin. Nə istəyirsiniz deyin, mən onsuz ona cavab verməyəcəm. Görüm, ərin axırda nə vaxt gəlib imtihan seriyanı setin basacaq? A, bu nə qədər özü tərifliyir? Yox, mənə anadan gəlmə nə olur mənə? Öylə bir şiir yazardım ki, sana sevgili. Harflərinə asardın kəndini. Ölümün bilə o qadın yüzündən olmalı. Gəl yarim ol, sevdalım ol. Qeybət eləyəcəyik, sevdət eləyəcəyik. Nə qulluq gedir burada, ay balam, dussan, dus. Sövbə, çıxıb gedər amma benim yuxarım. Gəl, də yaxşı, gəl, gəl, gəl. Yox, yox. Adam nə qədər kitab oxuyar görəsən. Amma sevirəm mən onun şeirlərini. Özdə gün ortasına layiq, sırf gün ortasına aid şeirdir bax. Deyir, nə pis yuxu tutdu məni günün gün ortasında. Bu şəhərin, bu küçənin, bu ömrün ortasında. Bəh, bəh, bəh. Lap mənim əyləncəli fal kartlarım yadıma düşdü. Bəlkə fala baxın biraz, darıxıram. Bugün heç kim gəlməyəcək bizə, ha? Çoxumuzu qızlar gələrdi, qonşular gələrdi. Ay, deyən qonşularım var. Bütün günü gitara çalırlar, oxuyurlar. Hərdə istəyirəm şikayət edim olar ki, tanış olum elə. Sonra zəhləri gedər mədmə. Qapı öldü. Nə yaxşı, qapının adını çəkdim, qapı da öldü. Ay, inşallah qonşudakı oğlanlar olardı. Ay, xoş gəlmişsin, xoş gəlmişsin. Mən də deyirəm axı, bütün qızlar gəldilər mənim bu təzə evimə xoş gəlmişsən eləməyə. Ay, mübarəkdir, mübarəkdir. Harada qaldınız? Başınız imtihana qarşı. İmtihanları verdiniz, qutardınız. İmtihanları verdik, semestr bitir. Hər şey əladır. Necəsən, Uzel? Ərindən işlər necədir? Yaxşı. Gördüyün qədər yaxşı. Həyatda, biz kino, bizim həyatımız da kinodur. Ya necəsən, yaxşısan? Mən yaxşıyam. Yoldaşın neyinir? Yaxşı da o da. Böyüsə hamı yoldaşı var, eynəndən başqa. Bura qonşuluğa yaxşı oğlanlar köçüb. Özü deyəsən, çox gəncdirlər. Bütün günü gitara səsi, davul səsi, nə bilim, nağara səsi. Mən də işitdim səsləri gələm. Elə əyləncəldilər ki, deyirəm, onlarla görsün, tanış olsaq, başqa cür başa düşməzlər. Dəvət elə gəlsin, görək də. Baxın, mən görüm, qızı kimə verəcəyik, nə tərbiyə edəcəyik. Ay, ki, vermə heç kimə qızı. Amma xoşum gəlir. O qonşudakı oğlanlarla tanış olardım, kəş. Qapın, başqa gələn də var, deyəsən. Deyirəm, qonşudakı oğlanlar, bəlkə yürüşüm gəldilər. Ay, necə gül... Mən deyim də, əslində səhər-səhər, mən bazarıq elib gələndə, bax, bu oğlana bir dənə göz vurdum. O da sağ olsun, yığıb hamını gəlib. Amma pis başa düşməyə, dostcasına idi. Dostcasına idi. Yeməyə birazdan qonağımız gələcək. Sağlam çay olacaq, hər şey olacaq. Ay, mənim heç bu qədər qonağım olmamışdı evimdə. Bütün evi verirəm sizin ixtiyarınıza. Keçin, kef eləyin. Keçin, kef eləyin. Ay, cürlü. Deyirəm, imtihanları verdiniz, qutardınız. Yo, sessiz, kəsir. Allah qəlb. Su gəlir, bir dənə çimək. Dedin, evi verirəm ixtiyarına, bunlar da belədir də. Heç olmaz, onları doğrayardıq, birazdan qonağımız gələcək. Biz belə yaşmışıq. Doğruya, yoghurt var orada qəşək. Salat eləyək, diyetik, hə? Mən yoghurt var. Təhzən yığaq qalma, aynı bunu. Mən yoghurt var. Xayş eləyirəm, gələndə əli boş gəlmişsin. 3-4 dənə meyvəm var. Yığın yerini. Polisdə 3 dənə hədiyə var idi. Gətirmək istədi, prosto bilmədi. Sponsordur, nədir, nə üzdür. Göstərir. Nə üzdür qonaqlardılar bunlar. Birazdan, bilirsiniz də, biz gün ortasıyıq. Gün ortası olduğuna görə də... Siz gəlirsiniz də, zümrün.
Gün ortası olduğuna görə də. Vay, vay, vay. Evdə bizi izləyən hər kəs həm əylənməlidir, həm faydalı məsləhətlər əldə eləməlidir, həm də bolluca xəbər toplamalıdır. Bəli. Biz birazdan hələ romantik mahnılar oxuyacaq. Canlı-canlı oxuyacaq. Nə oldu? Davamı da gəlir. Oynayacaq. Oynayacaq. Belə necə varsa. Qeybət eləyəcəyik. Söhbət eləyəcəyik. Və ən əsası deyirəm ki, bugün qonşuları yaxşıca yanıma yığmışkən, gənc oğlanlarla tanış olmuşkən, deyirəm bəlkə sevgidən, məhəbbətdən biraz dəm olaq, hə? Kimsə gəldi. Dəmdən danışmışam, deyə onun görək. Dəm, dəm, dəm olmuşam, neyniyim? Dərd ilə həm dəm olmuşam, neyniyim? Dəm, dəm, dəm olmuşam, neyniyim? Əhvalı hər dəm olmuşam, neyniyim? Gözəldir bu gün. Necə? Necə gözəl bir verilişdi. Dilara Kazımova yeni imtahan əyləndirmə komandasıyla birlikdə şov proqramına hazırdır. Hazırıq, bəli. Dəvətləri gözləyirik. Tədbirlərdə də iştirak eləməyə biz hazırıq. Mən bu
imtahan uşaqlarını ağıllı, sakit, belə uşaqlar burada bağlısın 30 yaş uşaqlar. Ay canım, məndə uşaqlar 30 yaşı var. Nə uşaq yoxdur burada. Bir şey demək istəyirəm. Hələ mənim gəlişimə, bu təzə evə köçməyimə görə mənə günorta vaxtı xoş gəlmisən partisi eləyən olmamışdı. Uşaqların hesabına bu gün parti elədik. Evimizin o deyir gördüsünü elədik, ev gördüsü elədik. Dilarəm. Nə qulluq gedir burada, ay balam, çaya limon. Uşaqlarla məşğul. Çaya limon. Baxın, bizim bugün faydalı məsləhətlərimiz də olacaq xanımlara. Dilarənin istəyi ilə pastamız var. Və burada başqa onun söylədiyi ingredientlər var. Çünki o evdə tez, sağlam bir qida hazırlayacaq bizə birazdan. Tamam mı? Bəli, aşpaz Novfər. Aşpaz Novfər. Novfər daha hər oyundan çıxıb qalmış bir aşpaz. Gəl, gəl, demək yaxşı spagetti. Və mən elə. Sizdə alpinqot var orada. Necə? Alpinqot. Alpinqot olacaq axşam. Nə olub? Nə olub, ay balam? Elə əli boş gəlmişsin, hələ bir danışmışsın. Amma nə qəşəkdir. Deyirəm, hansını almış? Kimdir? Ay, ay, ay. İndiki kişilər üçün olsa bütün qızlar qəşəkdir. Dilarəm, yer eləyin Dilarəm. Almıram. Çayını da götür, gəlir. Bəli, əziz gün ortanı izləyən, Dalga TV-dən gün ortasını izləyən hər kəs, bax, biz belə salamladıq sizi. Mənim gəldi bütün verişlərdə fərqli olaraq biraz şovumuzun da adı Dəli Şovdur. Dəli Şov. Dəli Şovla başladıq. Kaspi Creative Lab-ın məhsulu. Məncə, filmlərindən əlavə, elə serialları ilə də uğur qazanmış bizim Kaspi Creative Lab. Bax, bu gəncləri insanlara sevdirdi, insanlara tanıtdı. Yaxşı, sən gənc deyilsən. Mən yox, hamısı qocadır. 46 yaşı var, 74. Burada zaman adam var. Mən gəncəm. Siz imtihanda oynayan. Allah da var sən. Qurban, qoca kişisən imtihanda nə gəzirsən serialda? Yaxşı, xahiş edirəm, seriala şikayət edənlər, onun yaşı keçdiyinə görə onu dəyişsinlər mütləq. Mən əşi yazadan mənə deyək. Kursda qalsın. Elə qala-qala da qalıb, maşallah, görürəm. Orada nə qədər mən niyə yoxam ki orada? Dilarə, görkəzmirəsən. İmtahandan uzaq çıxırsan, yoxsa necə çıxırsan imtahanlardan? İmtahanlardan... Tan anne vuranda olmur. Tan anne, tan anne imtahanlar mən axırıncı dəfə yadına deyil heç açıq imtahan edilmiş. Bəlkə bizim insta gəlsin bu sezon. Gəlin, istəyirsiniz gəlin. Çünki mən artıq, biz səninlə konservatoriyada bir yerdə oxumuşduq, yox. Konservatoriyada? İncə sənət var, yox, amma tanıyıram axı səni, mən səni bir əvvəl, ya da sən kasivadora gəlib gedmişsin, çünki sən özün çox tanış gəlin. Mən incə sənət universiteti bitirmişəm, görsün səni tanıyıram, səni tanıyıram. Kasi, o dəfə sən mənə oxumuşdun axı, Prangar de toi. Zivan çox gözəl opera səsi var ona görə. Opera balet teatrının aktrisası olmuşam. Bir dəqiqə, bir dəqiqə, nə var? Nə var? Nə var? Kəmətən, hava? 2004-2005-ci illərdə. Sən neçə yaşın var, belə bir sınacaq. Bəli, Aysa, o sualı sənə mən qaytararam, verim o sualı mənə. Yox, qaytarmaq lazımdır, öyle burada. O sualın cavabını sənə verəm. Yox, soprano, mezzo soprano, kontralt hansından bir səhsə? Dram soprano, məncə, öyle irifə soprano. Çünki birazdan canlı-canlı oxuyar. Görək, gör, kəzərsən səsi. Görək, görək. Anar Cəfərov. Bəli, o da buradadır. Cavanşir. Bizim əlimiz. Novfər Şahlar oğlu, qoca. Dağılış geçsin, Novfər. Salam əlləz, bizim mətanət xanımımız, uzəlimiz, farizimiz. Artıq hamı onları tanıyır. Dilarədə keçdim. Əzəb, Dilarəni onsu da hamı tanıyır, əzəb. Şüya biz tanıyan yox. Yoxdur. Varsa da dursun, tərk eləsin studiyanı. Sağ ol, özündən mağaretim. Gəyirəm birazdan, suyu açım gəyirəm. Su gəlmir. Sizə bir şey deyim də, əslində, serial başlayanda gənclik nümunəsi kimi mən elə bildim ki, ancaq belə institut illəri, cavanlıq eşqləri, ilk məhəbbətlər filan olacaq. Amma serial get-gedə elə bir hal alıb ki, ölən ölür, diriləndirilir. Dramatik tərəfə gedir, ağlaşma, nə vaxt anıza baxmaqsan ağlayırlar. Serialda dirilən olur. Hələ, vay o gələ ki, dərmansız ağlayasan. Dərmanla ağlayırsan. Ağlayıb özündən gedən olur, su gətirirlər, özünə gətirirlər. Olur, olur, elə şeylər də olur. Seriala çəkilir bəlkə, drama. Drama, drama. Evdə nəsə olanda çıxırsan, elə olur ki, təcili yardım gəlir. Təcili polis də gəlir. Təcili yardım gəlir. Yaxşı, bu Sənanın aqibəti nə olacaq? Sənan olur, yox. Eşitliyimə görə, maması onu evləndirəcək. Sevgilisi öldü, sonra dedilər bir yandı. Birinci arvadım ölüb.
İkinci gəzdiyim qızdan uşağım var. Üçüncü ilə təzə tanış olmuşam. Dur, çıx ged evimdən. Senaristlər deyir ki, dördüncü də gəlməlidir. Gör kimlə qorxur. Finala qədər, finala qədər dörd dəfə öləcək, diriləcək. Ay, sən al. Hələ fikirləşirik də kim alsın. Hamısını açmayın. Mənim qonşum sənsən. Valla, uşaqlar sizdə yuxarı mərtəbədə kirayə qalır. Mən arada gəlib gedirəm. Mən də bir durur. Böyürüz. Mən həyətimdə, mənim qonşum sənsən. Bəli. Doğrudan. Bəli. O ananın məktubları müəllifi də mənim. Yox, o ola bilməz. O ola bilməz, o mənim platonik məhəbbətimdir. Niyə ola bilməz? Bir gün gözləyirəm ki, bəlkə bir sezon mahnında gələr çıxar. Bilməzdim. Və bizim farizimiz, bilirsiniz ki... Sizin fariziniz, bəli, nə bilirik? Buyur, Fariz, bəli. Buyur, Fariz, buyur, daha buyur. Mən də çox xoşbəxtəm. Bu arada, xeyirli olsun yeni evin. Hey! Doğrudan. Yəni, çox sevinirəm ki, bura gəlmişik. Və sənin qonağını, çayın da çox dadlıydı, həqiqətən. Altında bu limonlu çay içmək, ümumiyyətlə, burada tamaşaçılara demək istəyirəm ki... Bir dəqiqə fikri gəlindirmək xarşıdan, bilirsiniz ki, Fariz, sizin Fariz nəsə olurdu? Sizin Fariz haqqında danışacağım. Mən sizə sizin Fariz haqqında danışacağım. Buradakı bütün iştirakçıların özəl tərəfləri var, onu bilmirsiniz, onlardan danışacağıq. Dilarəmiz bizə, bayaq dediğim kimi, xanımlara... Çünki bilirsiniz, bizim veriliş hər gün saat 12-dən 2-yə qədər Dalğa TV-də olur və hər kəs oradan maraqlı məsləhətlər də almaq istəyir. Biz artıq evdə fitness eləmişik, göbək rəqsi dərsləri keçmişik. Bəli, bəli. Dieta bizim mütəxəssislərimiz burada olublar. Amma bugün Dilarənin əllərindən bir salatın dadına baxacaq və onun nə kimi müsbət tərəfləri var, onları biləcək. Çox xahiş edirəm ki, birazdan burada hər cayı rüzgarları əssin, amma reklamlardan sonra. Öyle bir şiir yazardım ki sana sevgili, harflerini asardım kendime. Ölümüm bile o kadın yüzünden olmalı. Gel yârim ol, sevdalım ol. Dussan, dus. Çıxıb, çıxıb gedər abi, benim yukarıda. Gəl də yaxşı. Zeytun bütün bədənin üçün çox gözəldir. Kişilər ara getdilər. Doğrudan da anadan gəlmək bu qədər yaraşıqlısa. Bəli, bəli. Nofər niyə elə olmayıb bəs? Necə olmayıb? Özümü tərifləmiş kimi çıxın. Sən düşmənin yanında qal, gidən sənə qurban. İstərsən bu canımı al, gidən sənə qurban. Atmaca edəsindir. Bu nə qədər özü tərifləyir? Yox, mənə anadan gəlmə nə olur mənə? Sənə nə olur ki? Ay, Nofər, qaçma məndən. Çox naz. O bir otadan. Yarı usandırır. Qəti bu sahiyə gəlməzdim. Amma heç nə peşman deyiləm. Elədiklərimin 5 qatını eləyərdim. Tam ciddi mənə. Sürkərə, mənə əl vurur, mən 3 dəfə qollamışam evdən. Səsin yayılacaqdır Azərbaycanım. Makaron baş da çəkir bizi. Telefona canlara dərmandır bizim qrupumuz. Öyle bir şiir yazardım ki sana sevgili, harflerini asardım kendime. Ölümüm bile o kadın yüzünden olmalı. Gel yârim ol, sevdalım ol. Dussan, dus. Çıxıb, çıxıb gedər abi, benim yukarıda. Gəl də yaxşı. Zeytun bütün bədənin üçün çox gözəldir. Kişilər ara getdilər. Doğrudan da anadan gəlmək bu qədər yaraşıqlısa. Bəli, bəli. Nofər niyə elə olmayıb bəs? Necə olmayıb? Özümü tərifləmiş kimi çıxın. Sən düşmənin yanında qal, gidən sənə qurban. İstərsən bu canımı al, gidən sənə qurban. Atmaca edəsindir. Bu nə qədər özü tərifləyir? Yox, mənə anadan gəlmə nə olur mənə? Sənə nə olur ki? Ay, Nofər, qaçma məndən. Çox naz. O bir otadan. Yarı usandırır. Qəti bu sahiyə gəlməzdim. Amma heç nə peşman deyiləm. Elədiklərimin 5 qatını eləyərdim. Tam ciddi mənə. Sürkərə, mənə əl vurur, mən 3 dəfə qollamışam evdən. Səsin yayılacaqdır Azərbaycanım. Makaron baş da çəkir bizi. Telefona canlara dərmandır bizim qrupumuz. Baxdım üstə mən sevgiyə heç vaxt mən mazlım.
Sən oradan, bəli. Bəli, o mən idim. İstedadlı arxadan belə səslər çıxdı. Valla, möhtəşəm. Bəli, biz də yatmadıq. Qışı da işlədik. Bəli. Bütün qışı, yayı da işləyəcəksiniz yəqin ki. İnşallah. Bu qarğış eləyəndə ki. Sizi görüm, yayda da işləyəsiniz. Bir ay işləməyəcəyik. Bir ay işləməyəcəyik, sonra yenə yəqin. Bir ay tətil eləyirik. Mən əslində işləmirəm, yəni tətil eləmirəm. Buradan tətilə çıxanda teatrdan işləyirəm. Necə dincəlmirsiniz bəs? Dincəlmirik. Dincəlmirsiniz? Ola bilməz dincəlməyəsiniz. Ay Uzel, yadıma düşdü, X mağazində danışmışdın, ay aman. Nə danışmışdın? Mənə desələrdi ki... Ay, necə desələrdi? Ay, mən təşkil eləmirəm. O sözlərin hamısını... Yox, da dedin yəni ki, yenə desələrdi ki, sən fasiləsiz işləyəcəksən, həyat yoldaşını görməyəcəksən, heç nə eləyə bilməyəcəksən, gəzməyəcəksən, dincəlməyəcəksən, mən yenə razılaşardım. Yox, indi elə demir. Aslında o mövzələ deyildi. Necə idi? Toydan sonra deyir ki, balaca otağı mən həyatımı yaşaya bilmirəm. Toydan sonra deyir ki, həyatımı yaşaya bilmirəm. Səhərlər həyat yoldaşımla yeməyə çıxmaq istəyirəm. Üzər yatır. Ya, biz hamımız evliyik. Bəli. Hamımız evlisiniz. Anarı bilirəm. Anarı bilirəm. Hamı. Bir dənə Cekadan başqa. Fariz üç dəfə evlənir. Xahiş edirəm, Fariz evlənir. İlari, Fariz bilirsən də müğənnidir. Tanıyırsan Farizi. Yox, biz tanış deyilik. Tanış deyilsiniz. Mən Fariz. Fariz müğənnidir. Amma gözəl dəksin. Orada ne Fariz, niyə elə demiyim? Gözəl dəksin. Fariz, niyə elə demiyim? Evli səndirən evliyəm, niyə gizlədir səni? İndi bir dəqiqə də, bir dəqiqə. Mən Fariz tanıyam. Mən istəyən bir dəqiqə. Onlar bir də mənə çıxlava verir. Mən böyüyəm, sözümü kəsmə. Banda Ofəlin. İki övladı var, Allah sağ olsun. Ailə verilişidir. Bir övlad, Əlidə bir övlad, Cavanşirdə bir övlad, Anarda biri məndə, ikisi məkçidə. Şemşək yoxdur zəni. O tərəf yataq otaqda. Mən bir də açıqlama verim də. Sən əsa elə deyəndə, mən illər deyirəm ki, mən subayam. Zaten hər hansısa xanımla fotom paylaşılan kimi internetdə, o dəqiqə hamı elə bilir ki, mən kimləsə evlənmişəm. Fariz, mən sənə fotolarıma baxıram testi. Sənin çox gözəl fotosesiyalarım. Ona görə indi sən oturub burdan deyəndə ki, Fariz üç dəfə evlənir. Allah uzaq eləsin, tək xoşbəxt və bir dəfə mən ailə qurmaqı istəyərdim təbii ki. Yəni, bu yanlış informasiya daha tez yayıla bilər xalq arasında. Ona görə məncə belə informasiyaları yaratmıyorlar. Cavanşirin də fotosesiyaları var. Evlənmək fikrim var, yəni, niyə də olmasın, mən cavan oğlan var. Bir dəfə evlənəndə köşmə məzliyi var. Gözəl göyçək oğlan da evlənəcək. İnşallah, xeyirlisi olsun. Zətən artıq neçə ildir ki, bütün qohum əqraba, yəni Azərbaycanın yaşını hamı bilir ki, yaşı 25-ə çatan oğlanlar. Acım yarı sualdır. Nə vaxt tərpənirsən? Nə vaxt dərpənirsən və s. Nə vaxt evlərdə toyda biz gələk oynayaq, bir qadını görəm. Bir şey bir şey yoxdur. Buradan demək istəyirəm ki, bütün qohumlarıma da, dostlarıma da, bir şey yoxdur, yoxdur. Olanda bilinəcək, yəni hamı qəlbini, ürəyini belə bərk tutsun, sağlasın. Nə bilinəcək, olanda tez yayılacaq yəni. Mən buradan salam göndərmək istəyirəm, özü dedi ki, mənə salam göndərmək istəyirəm. Kənan, bizim ikinci rejissor, Kənan Nadirliyə. Çoxlu-çoxlu salam göndərəm, öpücüklər Kənan. Kənan, sən bizə dözürsən isə nə? Raminə də salam deyirəm. Biz Raminə, mən ata deyirəm. Kənan üzrəmdən hamıdan üzrəmdən. Ataya da salam deyirəm burada, çoxlu-çoxlu. Mən Firdosum Əlmə salam göndərəm. Mən də Aykən və Həcərə salam göndərəm, mənim stilistlərim serialda. Mən də Maxı xalıyı. Həmirim, mən ümumiyyətlə Raminə salam göndərəm. Aya var, bir şey yoxdur. Bir şey bir şey dördüldü var da. Anar da oradan, uşaqlar baxır deyir, atalarımız gənclik serialında oynayırlar imtihanı, hələ də imtihandan çıxa bilməyiblər. Anaların nətər imtihana çəkibsə, bunlar hələ də imtihana çıxa bilməyiblər. Gənclikdə önce çıxmış o, Nəriman oldu. Böyük bir şey böyütmüş. Nə olur, sən dussan. Necə? Dussan, dus. Sonra çıxam gedər ama benim yukarıda. Aaa, sən Allah otur. Atın, çox yaşlı. Gəl, sən də dur, get o biri pantanı götür. Çox istədiyimdən deyirəm də, deyirəm ki, sənə baxanda ürəyəm açılır, gülməyim gəlir, çox sevinirəm, xoş oluram. Gəkili olsun içində o mənim yanında oturur. Nonferin parodiyaları da dəhşətdir. Ay bala, ay bala, birazdan Johnny, sən də küs o biri pantanı götür, get, biz də gələcək. Amma bizim bir dənə də bir romantikimiz var.
Romantik. Romantik Əli. Romantik oğlan. Ay Əli. Ay romantik oğlan. Əli həm romantikdir, həm də şokoladı çox sevir. İllərdir, illərdir. Bax 2 sezon mən mətanətə şokolad alıb verirəm, elə deyir ki, mənim şokolad verməmsən. Alıb verirəm deyir. Çox qardaş. Mən almamışam mətanət, mən almışam. Özü sənə bir şey deyim, anar almışdı ya. Sən hamam suyundan özünə dostum. Yaxşı, mən almadım sənə. Xahiş edirəm, serialın skandallarını mən evimə gətirməyim. Qanqaram salmıyım. Sənə şokolad verdim, kimi göndərəcəm? Şokolad mən özüm göndərəcəm sizə. Çəkiş meydançasında hamınıza şokolad göndərəcəm. Xahiş edirəm, imtahan serialına nəzarət edənlər, uşaqların hamısına mənim adımdan şokolad paylayın. Oba! Bir dostu müəllim sizlə. Hə, Əli romantik oğlan. Hə, hə. Orada qal. Hə. Öncədən Əli yerindən üzr istəyirəm hamıdan. Əli mənə söz verib. Sən demə, mən elə bilirdim ki, o gitaranı ifa edib axşamlar məni romantik dəqiqələrə aparan qonşum Sənandır. Amma sən demə Əliymiş. Əli. Mən deyim ki, burada bu burada indi Sənan da bir romantik dəqiqələr aparacaq səni. Narahat olma. Amma çox istərdim ki, mənə serenada oxuyardın bir dənə. Serenada. Bəs neçə gündür mən tək tək qadın köçmüşəm. Hələ şey deyələ. Serenada. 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 Qırmızı bombada. Bəli, mən deyirəm ki, Nada. Serenada oxuyur. Serenada. Serenada. Ay Əli. Hər axşam tək tənha bax bu divanda uzanıb hər cayə baxıram, ağlayıram. Vay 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 vay. Ağlayıram. Sən hər cayım ol. Baş üstə. Harda? Divanla burada. Olurum sənin hər cayın. Divan. Əli. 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 Divana aid nə mahnı var orada? Bəşər. Getdik. Buyur. Sənan gəlsən. Üzeyir xanım təşəkkür edirəm sizə. Arxadan səslər olacaq. Arxada səslər, fon kömək eləyin. Bunu saxlayarsan da. Bilirsən nə mahnı oxuyacaq sənin üçün? Mənim çay şaram baxın. Yenə gözüm yollarda nərədəsin? Gündüzüm gecə oldu, kədərdəyim. Ah, biləməzsin kaç gecə gəlir diyə bəklədim. Gəlməyincə dərdimə yeniləri əklədim. Yenə gözüm yollarda nərədəsin? Gündüzüm gecə oldu, kədərdəyim. Bilemezsin kaç gece gelir diye bekledim. Gelmeyince derdime yenileri ekledim. Gel yarim ol, sevdalım ol, sultanım ol, fermanım ol. Dertlerimin dermanı ol her cahil. Gel yarim. Kadınları severim. Bir de küçük ayaklıları, uzun boyluları. Hem nasıl severim, öyle severim işte. Terler avuçları, kesilir solukları. Ben mahzun kadınları severim. Yavru ceylanca kadınları, ürkekçe. Hem nasıl severim, öyle severim işte. Bilemezsin ne güzeldirler öpüştükçe. Ben akıllı kadınları severim. Düşünen, az konuşan, çok bilen, her yerde her zaman nazı çekilen. Hem nasıl severim, öyle severim işte. İçimde büyük, sonsuz ateşler yanmalı. Ölümüm bile o kadın yüzünden olmalı. Gel yarim ol, sevdalım ol, sultanım ol, fermanım ol. Dertlerimin dermanı ol her cahil. Dermanım
Bir dəqiqə, sən şeiribə qarşılıq bir dənə şeir oxumaq istəyirəm, amma Zümrüdün adına. Bir dənə türkü gedin, türkü. Ben bir şair olsaydım eğer, cümlə cümlə vururdum seni, her noktasında dururdu kalbin. Ben bir şair olsaydım eğer, öyle bir şiir yazardım ki sana sevgili, harflerine asardın kendini. Zümrüd oxudum. Ben şair olsaydım eğer... Sizin hamınıza yazardım şehirler. Ben şair olsaydım eğer. Bilmirəm də. Harikalar yaradardım. Oy! Bravo. Devam edebilirler ya. Problem yoktur. Şimdi dur kızım bizi buradan. Devam edebilirler. Bu da sana her zaim. Aziz Dilara. Eve gelirsen yorgun. Programlardan, çekilişlerden. Bax, üz dərin bu qədər gözəldir. Çox, çox makyaj da eləmirsən heç vaxt sən. Hə, mən çalışırım çox makyaj eləmirəm, çünki çox makyaj eləyəndə həqiqətən öz... Üz cizgiləri pozulur, üz cizgiləri pozulur. Üz cizgiləri pozulur və yəni, o adam deyilsən də, yəni özün deyilsən, belə deyə bilərəm. Və ona görə mən məsləhət verərdimsə maskalar. Mən bugün maskayla gəlmişəm. Aha, Dilara-dən. Göstərmək istəyirəm, bəli, hansı maska. Maska ya da skrab. Ya da skrab, ya da maska deyək. O hazır skrablar var, od qiymətinə satılır. Yox, siz özünüz onu deyə bilərsiniz. Mən də xoşum gəlmir şeylərdən. Biz də evdə siz skrablar elə bilərsiniz. Mən onu göstərmək istəyirdim sizə. Nə demişdin? Bax bu yağ, bu yağ ümumiyyətlə nəyə lazımdır? Bu yağ xüsusi yağdır. İlang-ilang yağıdır. Yox, bu sadəcə İlang-ilang. İlang-ilang. İrandan gəlir. İlang-ilang. Yağdır da, yəni bildiyin yağ. Biraz. O hansı yeməyə tökülür? Yəni o yemək üçün deyil, yox. O sadəcə yemək üçün deyil, əzizlərim. Zeytun bağın və istifadə olunan hansısa tərkimdə olan saxır, saxır Azərbaycan. Şəkər. Şəkər və s. Onun, yəni, biraz ilang-ilang da... Yəni, əlavəlidir də, ilang-ilang əlavəsidir. Tumurcuq, özü hansısa bitkinin tumurcuqdur. İlang-ilangın tumurcuqdur. İlang-ilangın, hə, onun sırf yağıdır, tərtəmiz. O, dərin üçün yaxşıdır, amma mən onu istifadə edirəm sadəcə zeytun bağının iyisi gəlməsi. Yəni, amma mən zeytun bağının iyisini özüm çox sevirəm. Yəni, amma kimsə sevmir, onu əlavə elə bilər. İlang-ilang, jasmin də ola bilər. Dərin üçün çox yaxşıdır zeytun, çünki mən özün, zeytun bütün bədənin üçün çox gözəldir. Mən zeytunu hər şeylə sevirəm. Hər şeylə, bəli. Mən zeytun yeməkdən də sevirəm və vücud, yəni... Dərin çox sevir zeytun yağını. Ona görə də böbələ gənc qalır, xanımlar qocalmır. Kişilər də indi dadanıblar hamısı, kosmetologlara gedirlər, maskalar vururlar üzlərinə. Amma unutmasınlar. İnsanın maskalı bir dənə özü olar. Uzel, əziz Uzel. Gəlin mənə. Cavanşir, nədir? Cavanşir, yeməyi deyən hələ. İstəyirəm ki, Uzel də bizə əlimizdə olan məhsullarla, ərzaqlarla tez bazar bir şey hazırlar. Biz də sənə gülək. Kişilər hara getdilər? Buradan. Küsdülər də, bu ilangları da biz maskasını hazırlayır. Hara gedirsiniz? Hara getdik. Desən tək ki, Allahın yemini görmürsən, yekə qızsən. Hara gedirsiniz? Boliviya, hara gedəcək? Uzel, Uzel indi sizin üçün salat hazırlayacaq özəlləri ilə. Zeytun yağını siz qarışdırmalısınız. Saxır qat bunu hazırlayacaq. Qənd, qənd. Yox, qəndən yox. Yox. Şəkər tozu. Şəkər tozu. Siz zeytun yağını şəkər tozu ilə qarışdırmalısınız. O, yox, yəni siz yox, qadınlar. Ümumiyyətcə, qadınlar. Kişilər də skrabı ilə bilərlər. Bəli, bəli. Biz çox özünə baxan adamdır. Fariz kimi? Çox baxımlıdır. Bizim Fariz. Sizin Fariz. Hə, bizim. Nə deyir o? Yəni, setdə qeyri-adiliklər olur, özünə baxar. Olur, nərdə uçur. Peki, maska. Yox, maska zat vurub oturur. Sən əminəm ki, kosmetologa gedən kişi də ölürsən. Mə, saqqala görürsün. Başqa söhbət deyim, amma gəl. Gəl bura. Əliyə xəbun neyinə? O dəqiqədə hiss edir ki, ondan danışırıq. Sən Fariz demə də, sən bir nə, belə gizli bir şey demə. Nə vaxt Elçinə gəlirsən Elçin, doğrudan. Ez nöqtə iyi. Həmişə elə deyir, necə deyirsən, bir dənə deyə ana qurban. Ayma, bu qız kim doğma aldın, ha? Görsən. Hə, sən arda qalmışdın. Sən də sual verdin, bəyə. Toçun atasıdır. Bəyə, sual verdin, Farizdən deyirdim. Hə, Farizdən deyirdim.
Ya Fariz baxımlı oğlandı. Fariz kosmetoloqa nə qədər gedirsən? Həftədə neçə gün gedirsən? Çəkilişdən çıxan kimi. Kosmetoloqa ehtiyacı olanlar getməlidir də. Ona ehtiyacı yox. Sən qurban olum, üzün par-par parıldayır. Yəni sən doğrudan da anadan gəlmə bu qədər yaraşıqlısan. Mofər niyə elə olmayıb bəs? Necə olmayıb? Özümü tərifləmiş kimi çıxdım. Belə təşəkkür edirəm əgər mənim belə doğrudan da. Genlərim güclü deyə zülmət, genlərim. Yox, deyirəm yəni ki, Fariz boynunu alsın ki, kosmetoloqa gedir də. Zümrüt, hazırdır. Mən illərdir efirdəyəm. Efirə çıxdığım ilk gündən mənə deyirlər ki, sənin gözün linzadır. Yəni, bu sual ona bənzir, başa düşdün. Bax, məncə. Yəni, linzayla rənglənmir gözlərim. Bu atdığı sözə, bu atmaca idəsində. Demək istəyirdi ki, yəni, kosmetoloqdan daha çox gözlərim gözəlir. Deyə gəldi, deyə gəldi. Obra otaqdan. Çox naz, yarın usandırır, əmin ol. Usanacam, əmin? Yox, mən anadan gəlmə, nə olur mənə? Sənə nə olur ki, deyirəm ki, sən... Əmin, bağışma. Mənə deyirsən, anadan gəlmə, nə olur mənə? Mən sənə nə dedim ki, sən... Dedim ki, sən Fariz qəşəydin, Nofər bəy... Yox. Sən nə sonra qəşəydin? Mən səndən özür istəyirəm, Nofər. Özür istəyirəm. Nə istəyirəm? 10 milyon insan qarşısında səndən özür istəyirəm. Mən əslində demək istəyirdim ki... Özə, mənə niyə burada oturdurmuşam? O mənəm. O mənəm. O sənsin. Bu mənəm. Sən bu bəz qonşum göndərib bunu mənə. Hələ də bilmirəm ki, nə atmaca demək istəyirdim. Ay, Nofər. Elə verişin olursa. Setdə parodiyalar edirsən. Yox, yalandır. Hamısı. Hamısı. O qədər dramdan sonra ağlayırlar. Setdə kimlər var, ha? Hamını parodiya edir. Hamını. Setdəkiləri parodiya edir. Hamını. Mətanəti parodiya elə də, nə olar? Qardaşımsın. Şəkər tozu mən tapa bilmədim. Onunla qarışdıra bilmədim. Amma demək istəyirdim ki, şəkər tozu zeytun yağı ilə birləşdirir. Şəkər tozu? Bəlkə pudra şəkəri? Yox, şəkər tozu qalır üzdə. Yox, o qalmır da, skrab eləyirsən. Skrab o, bu zeytun yağı onu bir az şey deyir də, yəni o qədər də... Zülüm çəkmirsən skrab eləyəndə, o qədər də əzəl... Aha, onda biz xanımlarımıza deyək də, biz də şəkər tozu əslində burada da tapa bilmirik, deyək, biz qarşıqlıqdır. Burada da tapa bilmirik, sadəcə mən başa düşmürəm, bu nədir? Zeytun yağı, amma məncə hər yağ olar, hə? Zeytunun hər yağı olar da, zeytun bağları, məhz o yağdan mı olmalıdır? Bundan mütləqdir, ilang-ilang, amma jasmin də olar, jasmini də siz dəyişdirə biləyəndə. Olar, badam yağı da sadəcə iyi üçün gözəl edirsiniz, iyi gözəl olsun. Fariz, mən xatırlamıram, mən sənə nə vaxt dedim ki, gəl bura salat elə. Mən Uzelə tapışırdım, onu qaça-qaça gəldi salat elə. Kim bacar, kim bacarsa o gəlir. Gördüm ki, üzə kəsə bilmir, almanı qalmışdı. Fariz, gəl şiyə ya. Mən burdan, uşaqlar. Gəl bura Fariz. Gəl bir dəyə qoy danışım da, qoy danışım. İmkan verin. Xalq danışmaq istəyir. Bax, bir kəlmə, bir kəlmə. Deyir ki, gəl bura da. Məsələn, mən deyim nəyə görə mən ola bilər ki, yaxşı qalmışam. Yaxşı qalmışam, deyədik, hələ nə yaşım var? Onlar, mən onlar uşaq yaşımdan yaxşıdır. Bax, mən püskündə idim. Bir də ki, düzgün həyat tərzi çox önəmlidir. Mən idmanla məşğulam, mən vaxtında yatıram, vaxtında dururam. Sən vaxtında yatsa, bizdən bir gecəyiz. Yox, çəklişdən əlavə, mən hər gün saat 12-də yatıram, səhər saat 9-da dururam. Çəkliş olmaz. Deyirəm ki, sizi qızışdırmaq kimi olmasın. Amma əməlli başda bostana daş idi. Və həqiqətən idmanla məşğulam, yediyim qidalara diqqət edirəm. Bunu hamı bilir ki, mən şirniyyat yemirəm. Fariz, nə yiyirsən? Şirniyyat yemirəm, un məmulatları yemirəm, çörək, peçeniyyə. Bunlardan uzaqam, sağlam və təbii qidalanıram. Buradan bütün xalqımızı sağlam və təbii qidalanmağa dəvət edirəm. Mən bunu çox araşdırmışam. Mən də səni mətbəxtən bura dəvət edirəm, əzizim. Amma salat hazır olmayacaq onda, kəsə bilmir çünki. Bıçaq kəsdir. Salatımız yarım çıxalacaq. Gələndə mənə bıçaq alardınız. Sənə deyir ki, bıçağı itilə. Mənim bıçağım itilidir. Sadəcə olaraq onu itiləyən yaxşı itiləyən mədir. Gəl ağaca belə bir sual vermək istəyirəm ki, indiki ağlınız olsaydı... Hansı ağlınız sual edirəm ki, indiki də? Yox. Nəyi etməzdim, doğrudan. Məsələn, mənim indiki ağlım olsaydı, mən o vaxt Sənanla tanış olardım. Yox. Sənan, presto onu, Sənan. İndi növbə
sizdədir. Gördünüz necə səmimi etiraf elədim. Çox səmimi. Çox səmimi etiraf elədim. Mən səmimi etiraf eləyim. Elə Faris. Nəyisə eləməzdim, yox. Mən daha çox şey eləyərdim. İndiki ağlım olsaydı. Dilarə, indiki ağlım olsaydı nəyini yərdin? Və yaxud da nəyini eləməzdin? İndiki ağlım nəyini yərdin? Mən özüm bilmirəm. Peşmançılığım olub ki, deyərsən. Yox, peşmançılığı olmayım. Hətta mən öz nə qədər yaşım var, onu çox sevirəm. Çünki bu yaşıma qədər, yəni çatdım axır və bütün fikirləşdiyim 10 il, 5 il bundan qabaq, hətta 3 il bundan qabaq sən fərqli fikirləşirsin və indi fikirləşdiyim hansısa anlarda mənə daha yaxını, daha rahatdır mənim üçün. İndi yaşadığım həyat daha da rahatdır. Çünki 25 olanda, 23 olanda biraz oradan bura qaçırsın. Neçədir ki indi? 46. 34. Nə gözəl. Mənə xoşum gəlir ki, biz heç vaxt qocalmayacaq. Zeytun yağını istifadə edin, skrabdan. Bundan sonra bəlkə daha da məni qulaq asacaqsınız bu barədə. Oradan qışqırmışdım. Bəli, bax, o tərəfdə özünə baxan, qulluq eləyən insanlar oturur. Üzeyr, indiki ağrın olsaydı neyini yərdin? İnsan elədiklər üçün deyil də, daha çox eləmədiklər üçün peşman olurdu. Mən də istədiyim hər şey eləyirəm deyə inanmıram. İstədiyin nəyi eləyirsən, qurban olacaq. Nə istəyirəm, eləyirəm də. Doğrudan. Amma söz verirəm, sənə mesajdava cavab verəcəm bundan sonra. Ondan sən incimişəm səndən. İncimə. Valla köçə-köçə başım qarışıb, bütün gün başım qarışıb. Mənə bir tort almasam barışmə. Valla, indiki ağlım olsaydı cavab yazardım sən 10 gün. Nə? Yadımdan çıxırdı, oxuyuram, vaxtım olmur, düşünürəm, evdə oxuyaram, evdə qeyb yatıram, yazıq canım, yorğun oluram. Mənə hər ismə cavab verir. Sənin səndən bizə sms-dəşir ki. Başqanla. Xeyrəsi, yalan Oy, indiki ağlım olsaydı, bilirəm ki, ərə getməzdin. Çox şey dəyişərdin. Əslində, birinci bu sahəyə gəlməzdin. Qəti bu sahəyə gəlməzdim. Hansı sahəyə gedərdin? Hərbini seçərdim. Hərbini, bəli. Əvvəllər bir az məşğul olmuşam, bir az idman sahəsində, amma gərək onu davam eləyərdim. Oradakı rejim iki qat daha çoxdur. Yox, olsun da, eb yox. Çalışardım ki, bu sıxıntılar, çətinliklər olmasın ki, məsələn, evim olardı və çoxlu uşağım olardı. Etiraf eləyirəm. Yəni, iki ilə diyanmazdım. Coming out, ha? Çox eləyərdim. Coming out. Yəni, mən onu iki yox, dörd eləyərdim, beş eləyərdim. Yəni, o... Onu etiraf edin. Mən deyilərdim, onu beş eləyərdim. Qız olardı. Ay, mən də indiki ağlım olsaydı çox şey. Sənan, indiki ağlın olsaydı. Valla, mən biraz cəmiyyətdə dostlarım təsdiqləyər, normal adam hesab olunmuram. Yəni də... Bilirəm, sən normal deyilsən. Hə, yəni, biraz anormal hesab olunuram. Yəni, mən bilirəm, sən normal deyilsən. Amma heç nəyə peşman deyiləm, elədiklərimi beş qatma eləyərdim, yəni indiki ağlım olsaydı. Mənim indiki ağlım olsaydı, o vaxt sənlə layihə təklifi var idi ya. Onu həyata keçirdərdim. Qısa danışacağım, dostlar yəqin ki bilmir. Zümrüdün çox popüler olduğu bir telekanal var idi, yəqin bilirsiniz. O fasilədən əvvəlki kanal, hə. Mənim də... Dəmbə dirimi uzunlaşdırır. İmkan verin. Mənim də 16 yaşım var idi, stajlar qeydəmişdim. Zümrüd də çox popüler idi, yəni həddindən artıq da. İlkin Həsəni tanıyırsınız da dostumuz, ilkindən at oynadan vaxtlardı Zümrüdün. Mənim də platonik eşqim var Zümrüdə qarşı, uşağım da, sevirəm Zümrüdü və Zümrüd çıxanda otaqlarımız yan-bayan idi, hə. Çıxırdım Zümrüdə salam verdim. Mən necə oldu, bu insana fikir vermiş. Belə çönüb baxırdı, belə çönüb baxırdı və bir il stajör oldum. Bu da sonra Zümrüd gəldi uşaqlara, otağa dedi ki, uşaqlar nişanlanmış, əmərə gedirəm, ondan sonra çıxdı, getdi. Yəni, onu da mənə demədi, otaqdakılara dedi ki, nişanlanmış, əmərə gedirəm. Sənə eşitirdi. Mənə eşitirdi. Olardı ki, gələrdi, çıxdım, əlindən deyərdi, ay qız, bura bax. Özümə söz verir. Ona görə Zümrüd deyil. Zümrüd, ay Zümrüd. Zümrüd deyil. Həqiqətən eşq var imiş. Platonik otağın adı nə idi? Platon otağı. Qızların otağı. Qızların otağı. Qızların otağı. Qızların otağı. Qızların otağı. Qızların otağı. Həmin qızların otağında mənim nə etmə asmışdı bilmirdim. Amma doğrudan Zümrüdü mən çoxdan tanıyırdım sonra. Deməli, indiki ağlın olsaydı nə eləyərdin? Hər şey eləyərdim. Aydındır. Anam cəhətlərim. Yəni, ağlanmıydı, elə eyni ağlanmıydı. Yox, sizə bir şey demək istəyirəm. Bax, Sənan illərdir mənə tanıdığını artıq dedi. Mən də onun haqqında belə bir şey deyim ki, Sənan çox fərqlidir. Həddindən artıq fərqlidir, Dilarəm. Necə ki, mən səni fərqli bilirəm, həm düşüncə tərzi ilə, həm dediyin sözlərlə, ifadələrlə və yaşam tərzi ilə. Eləcə də Sənan. Sənan doğrudan çox fərqlidir. Yəni, bizim indiki bu gənc nəsli deməyəcəm, çünki artıq o bir atadır. 32 yaşım var. 32 yaşı var. Yenə də gənc idi. Amma gənc, əlbəttə gənc idi.
Sənin yaşında ən gözəl gəncliyin ümumiyyətlə yaşı yoxdur məncə. Gəncliyin ümumiyyətlə yaşı yoxdur. Çünki onun ruhu başqadır. Vay vay. Çox fərqli düşünür, çox fərqli anlayışdadır. Yəni bu insan deyərəm ki, bu cəmiyyətə heç ayaq uydura bilməyən bir adamdır. İndi məcbur ayaq uydurmalıdır. Ya hamımız elək, uşaqlar hamısı elədir. Nofəlin bir sözü vardı ki, biraz... Nofəl ümumiyyətlə bu cəmiyyətdə necə hələ də baş çıxarır. Görünlədir, bax çıxıb axırıncə evə gedəcəm. Nofəl ümumiyyətlə fərqlidir. Sən yaxşı uşaqsan, otur. Nofəl bir gözümü çıxardarım, ne sən çoxsun. İndiki ağlın olsa neyini yərdim? Mənim ağlım indi yerindədir. Orada, ya heç bir peşmançı olmaq yoxdur. Mənə bura qədər anar var, canan var, əli var. Əslində, yaş atdıqca insan müdrikləşir. Amma yaş atdıqca uşaqlaşan tiplərdənsin. Hər bir böyük insan içində bir balaca uşaqlaşır. Göz vurma mənə danışır. Dedik, güldü, dedik, güldü. Gətin elə bir mühəndirəm. Biz onsuz əziyyət çəkirik. Biz yaracı insan olaraq onsuz əziyyət çəkirik. Əyləniləcəm də bugün, nə istəyirsən? Dünyanın istənilən yerində uğur olsun. Türkiyəsi, Rusiyası, Hollywood, Amerika, Avropa. Onsuz da yaracı insanlar. Robert De Niro da əziyyət çəkir. Anar Cəfərov da əziyyət çəkir. Yaracı insan... Anar, gör hara getdi. Gör hara getdi, ana. Robert De Niro. Bəli, onda Robert De Niro da desin. Robert De Niro. Zəhmət olmasa de görək. Sənin indiki ağın olsaydı. I think they're my life. Hər şey belə olmazdı. Hər şey belə olmazdı. Bəli. Biz sonra sizlə dərdləşərik. Cavanşir. Ay, Cavanşir. Esat, indiki ağın olsaydı, bu sənət, aktyorluq, abahavasından yaşamazdı. Nə havası ilə yaşayardın? Qurban olum sənə. Niyə belə incisizisiniz? Nə bilim, belə bir şey. Nə havası ilə yaşayardın? Çox cavanam gəldi belə. Hop, stop, zat, o sərizat belə. Əli, mənim təzə aşkım və təzə sevgilim. Sən evli deyilsən. Evli, bir uşaq. Nə doğrusun? Mənim də ki, bəxtimə, nə deyim? Mənim bax, qonşum, təzə qonşum, çox xoşum gəldi bu qonşudan. Söz verdi ki, mənə gitara ifa eləmək öyrədəcəksən də. 2-4-6, saat 3-də sonra problem yox. Vəssalam, vəssalam. Efirdən sonra gəlirəm sizə, mənə gitara dərsləri keçirsən. Sakit yanında söhbət edirəm. Yaxşı, efirdən sonra ya sən bizə gəl, ya mən sizə gəlim, gitara dərsi keçmənə. Mən gələrəm. Gəl, tamam. İndiki ağın olsa neyini yərdin? Və yaxud da neynəməzdin? Onu da de, mən istəyirəm canlı bir dənə ifa Allah, hamımız oxuyaq. Əslində bir şey var da, deyim də. Yəni, bu vaxta qədər mənim elədiklərim, yəni mənim gəldiyim yol belə, belə deyim də, mən həyatın, belə deyim də, axınını yaşayan adamam. Yəni, mən heç bir məqsəd, heç bir amal qarşıma qoyub eləyən adam deyiləm. Və düşünürəm ki, həyat özü məni aparır harasa. Və bu yolda mən heç vaxt peşman olmaram. Çünki mənə Allah da Allah elə bir ki, bu yolda yol açır mənim üçün. Bu mənim üçün xoş bir yol. Çox bəyəndim. Çox bəyəndim. Doğrudan. Amma çox xoş edib, tam ciddi. Nofə, tam ciddi mənə. Çünki mənə əl vurma, mən 3 dəfə qollamışam evdən. Tam ciddi. Sadəcə əlində xeyr, zaman... Xeyr, mənim o vaxtki ağlım, indiki ağlımdan heç cür uyğunlaşmır. Ya bağışlayın, əl vurdum sənə. O vaxtki münasibət indikin uyğun gəlmir. Ağıl həmən ağıldır, beyin həmən beyin. Münasibət olsaydı, mən ümumiyyətlə keçmişi fikirləşmir, çünki keçmiş getdi. Keçmiş qaldı günəndə. Hə, bilirsən, üç soruşsun da sonra. Gələcəyə fikirləşərdim. Mən bir dənə şey peşmanım, bilirsin, 36 yaşım olacaq. Mən bir dənə şey peşmanım ki, bu vaxta qədər elədiyim səhvlər var, insanları daha çox sevərdim. İndi sevmirsən? Sevirəm, o vaxtkiləri də biraz üstünə qoyub sevərdim, heyvanları da sevərdim. Amma mən əvvəl daha çox sevirdim insanları, indi çalışam o qədər sevmirəm. Doğru da, ona gedirəm, xaşım gedirəm. Zümrüt, bir şey demək istəyirəm, üzr istəyirəm. Bəlkə də çox adamlar, Nofəl burada demək olar ki, bizim hamımızın anarla yaşıddır, bizdən böyükdür, böyük qardaşımız hesab olunur. Nofəli indiyə kimi paradist, aktyor. Təbii, öz sahəsinin... Ey, bəcər adam, ən küfür insan. Aktyoluq və parodiya sahəsinin Nofəl Azərbaycanda... Sadaş bana, necə qəşəyləndikəm? Azərbaycan aktyoluq və parodiya sahəsinin Nofəl doğrudan ilk üçlüyə girən insandı. Yəni, bunu hamı səsləyirik. Amma adamın ixtisasını mən demək istəyirəm və buradan yəqin ki, tamaşaçılar bilər Nofəl cazı versə. Adam Bakı Dövlət Universitetinin bakalavr, magistr və aspiranturasını bitirib, filologiya, elmlər namizədidir, alimdir. Dilçili üzrə. Alim adamdır, yaxud da mənim evimdən getməyə çalışır. Və bu qədər çox sadə adamdır, həqiqətən. Və çox savadlı adamdır, ya, yəni... Bir də yaxşı-yaxşı, bax onun özüm var. Bax, Alim kimdir? Bax, eşq başladı, eşq buradan başlayır. Baxışmadı, mən hər adama aşıq olan tiplərdən, hə? Bayaqdan üçünə mələk, bayaqdan üçünə mələk. Çünki Alim bir dənə ərə rast gəldi. Daz deyil, daz deyil. Amma heyim ki, daz deyilsə, amma evi yoxdur. Eyləsin, Allah görürsün.
Deyirəm ki, əslində Dilara, komik aktorların daxili o qədər romantik olur ki. Mən bu adamı çox istəyirəm, çünki yenə deyirəm ki, Kəkli Odumun klipini biz çəkdirəndə biz onunla tanış olduq. Amma o qədər məni güldürdü ki, o Kəkli Odu klipim, yəni dəm olmuşam klipi, orada görsənəm mən nə qədər orada ağlayıram, gülürəm. Ağlayıram, gülürəm, bəli, bu ona görədir, çünki o məni çox güldürmüşdü orada və onun bir gün, yəni bir saat biz tanış olduq, mən o adamı sevdim çox. Onda nə olar, birazdan məni ağlat da parodiyalarından olar. Yox, mən elə işlərə baxmıram, ağladır, güldürmək zədiyəm. Onda əyləndirdim. Əyləndir bizi, klon, niyə əyləndirir? Niyə klonları xaric edirəm, elə söz demə. Mən klonları çox sevirəm. Hansı klonları? Oyda, mən yox. Mənim uşaqlığımın klonları var. Kimdə onlar? Qarandaş. Zırzır, Abba, Ninni. Mən onları ne çox sevirəm. Bəli. Mən sənə deyim ki, mən Pantem Teatrın aktoru olmuşam, 2016-cı ilə. Bilirəm, əzizim. Və mən səni gizli-gizli seyr eləməyə gəlirdim o vaxt. O da bu vaxtdan başlayıb. Mən başa düşmürəm, sən mənə gizli-gizli izləmirdin İnstagramda. Bu nə deməkdir? Hamını bir-bir gizli-gizli izləyirsən. Mən sənə fotosessiyalara baxırdım, çox bəyənirdim. Gördüm, tutmadı fotosessiyalar. Zümrüt, oxuyum sizin üçün, sizin tarifəm. Mənim üçün çox, bir dənə gəlin kövrək bir şey oxuyaq da, nə olar. Doğru, mən şən istəyirdim. Gitar ayına. Gitar ayına. Canlı. İçəridədir. Yüreğim yollarda, yığışmır evə. Sənsiz dağlarda, tanımır məni. Eyləyim, yüreğim, heç yatmır evə. Uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Gözü yaşlı sənsiz yar. Gözü yaşlı sənsin. Küçələr dön gələr, izindən qalır. Yarpaq pıçıltısı, həzin səsindir. Küçələr dön gələr, izindən qalır. Bu həzin nəğmələr sənin səsindir. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Cani başla. Deyirdin yanında qalacağam mən. Çox gözəl fikirdir qal sənə qurban. Deyirsən yanında qalacağam mən. Çox gözəl fikirdir qal sənə qurban. Nə zaman istəsən əziz canımı. Qumral gözlərinlə al sənə qurban. Nə zaman istəsən əziz canımı. Sən bu canımı al, ginən sən.
istəyirəm musiqini dəyişək. Aha. Çünki mən bildiyim qədər ilə sizin aranızda kimsə yaxşı meyxana deyir. Kim deyir meyxana? Uzel, başda. Uzel palyaq dilində yaxşı meyxana deyir. Hoppa, mən bunu heç bilmirdim. Nüsrət saxla incidəsin meyxana. Səsim yayılacaqdır Azərbaycana. Bakalım başda çəkir bizi telefona. Canlara dərmandır bizim qrupumuz. Ay canım, ancandır bizim qrupumuz. Ay nə gözəl. Zofər deyir, sən de ginən meyxana. Demirsənsə dur gidək biz. Bizim qrupumuz canlara dərmandır bizim qrupumuz. Mən dinmədim söhbət gənə də yellənir. Əli bu arada gitarı ilə dillənir. Yaxşı sənətkar da bizdə əyləşir. Yaxşı sənətkar qresloda əyləşir. Əsl bir meydandır bizim qrupumuz. Ləzzətli meydandır bizim qrupumuz. Ay can alan candır bizim qrupumuz. Qafiyyəni cinnas təkrir eyliyim. Mən zümrüd nənə cür tədbir eyliyim. İcazə ver qrupu təsbir eyliyim. Cənnət rizvandır bizim qrupumuz. Cənnət rizvandır bizim qrupumuz. Canlara dərmandır bizim qrupumuz. Sağlara canlar. Supulu, supulu da deyən. Gəlmədi. Ada supulu da deyən. Yox, niyə görək ki? Bəlkə gör, istəmirəm görsünlər ki, evdə adam yox. Gözləyin. Seçin. Uçaq qovudur. Supulu da deyən verməyəcək. Of, yenə, yenə. Nə olar, bir dəfə də özü gəlsin də. Kim deyir? Hər gün hədiyə qoyur bura gedir, bir dəfə də özü gəlsin də. Nə olar ki? Kim deyir? Sən də deyirsən ki, ana, bunu mənə aldı, ay mama. Bunu da alın. Nədir o? Qadını sevərlər, istəyərlər. Ay bala. Bu qədər hədiyəyə valla ehtiyac yoxdur. Bir dəfə də özün gəldi. Nə olar ki? Yalanla belə şeylərə başın olur. O mənəmdir, o platonik sevgilə. Mən burada oxumuşam. Yox, o sən deyilsən. Mən bilirəm ki, o sən deyilsən. Sarıdırsın gidimə. O sən deyilsən, əminəm. Mən belə bir şey eləmək istəyirəm. Dilarə, heç belə mesajlar, hədiyələr göndərən aşıqın var? Var. Aşıq pərət işgərlər var, bunu mən deyə bilərəm, amma aşıqlar yəqin ki. Platonikdir, yoxsa görmüşsən, bir var görəsən adamı, biləsən ki, nə cür bir tip göndərir? Sən görən adam da platonik olar, yox, platonik olar, adamı sən görə də bilərsən, platonik olur. Akrobatik olar. Ancaq bir-birizə ünsiyyəti olmayan adamla bu platonik sayılır, yəni fiziki olaraq deyirəm. Və əlbəttə ki, belə adamlar var və mən çox şadım ona, çünki onlar çox şirindirlər. Çox hədiyə edəyəm. Güllər də olur üçün. Bəlkə bunu mənə göndərən şirin deyildi. Mən haradan bilim ki, bu qədər hədiyəni də yığmışam evimə. Əsas hədiyəsi şirindir, evi yox. Məncə, hədiyə heç nə istəmir axı. Sadəcə hədiyələr verir. Sizi xoşbəxt eləmək istəyir. Konfet göndərir. Aç yiyətdə onu şokolatı. Bu nə idi ki, zarba nə gətirmişdi o? Şokolat gətirib, açın yiyətdə. Kimdir, nə də özü bilər, aç şokolatı. O mənə gün dəflər axı, mən axşam burada gitar dərsləri keçəndə yiyəcəm. Ay uşaqlar, serialın bax bu qədər uğurlu alınması üçün sizcə yük rejissorda və ssenari yazanda da yoxsa meyxanalar yazılan bu qrupdadır? Deyim də, olar. Ümumiyyətlə, televiziya işi də elədi, hər şey, teatr işi də, film, serial, klip, kollektiv olmalıdır məncə. Uzatma. Kollektiv yaxşıdır. İş kimdədir? Əsas məsələ kim həll edir? Əlbəttə ki, uğuru kim gətirir? Uğuru, efir uğurunu, aktyorlar. Efir arxası uğuru, sinaristlər və rejissorlar. Amma efir uğuru birbaşa aktyorlardan ibarət. Yəni, aktyor sevdirir serialı. Mən sizə deyim, imtihanın uğuru, yox, imtihanın uğuru da oradan da cəm halındadır. Kollektiv. Yəni, efirdə montaj olunmuş versiyada aktorlar tamaşaçıya serialı sevdirirsə, montajdan arxadakı böyük kollektiv var. Yəni, bizim bir 40 nəfərlik texniki heyətimiz var, 7 nəfərlik ssenari heyətimiz var, 47 nəfər insanın əziyyətidir ki, biz efirdə göstəririk və bu kollektivdir. Və təbii ki, aktorlara, ssenaristlərə, rejissorlara və texniki heyətə etimad göstərən bir televiziya var. Televiziya etimad göstərməlidir. Yəni, bugünkü müasir dövrdə
digər telekanallarda bağlanan, yarımçıq qalan seriallarımız müşahidə eləmişik. Mən rejissor tərəfdən deyirəm. Yəni 2 il seçimdən də çox şanslı. Yəni aktyorların yerində seçilməyi falan. Yəni o da bəzən həll edir. Rejissor işidir. Bir şey deyim, mən bunun da şahidi olmuşam. Sən bir şey demə, çox şeydir. Zümrüt, mən bunu çox şahidi olmuşam, bana deyim də necə. Elə bil ki, bir müşahidə olaraq bu illərlə müşahidə elədiyim bir şey, mənə elə gəlir ki, bu qrupda, setdə elə bir şey yaranmalıdır ki, bir ailə bir yaranmalıdır ki, o ailə, belə deyim də, ünsiyyət, ailə səmiyyəti yaranmalıdır ki, o yaransın. Mənə gəlir ki, Ramin o şeyi yarada bilmiş. Amma mən Farizdən soruşsam, bu sualı Farizə versəm, deyərdi ki, mənəm. Mənəm o seriyanı qurur. Heç vaxt. Gələ birinci elə məndən soruşardın. Ola bilməz elə bir şey. Zümrüt, üzr istəyirəm. Bir yenə də döymə. Birinci niyə sən nə soruşardın? O düzgün deyil, Paris. Paris, Allah'a yaxın gəlir. Sual verdim, qırım dedim. Paris təzə gəlir. Bir şey deyil. Onlar Paris'i zaten çox yaxşı tanıyırlar, Zümrüt. Üzr istəyirəm. Bizə etibar eləyən Xəzər televiziyasıdır. Bəli. Bizi bir ailə olaraq yığan, yəni bizim... Biz ona, o bizə dözən Ramin Nəbi. Bəli, bir də ki, Faris olmayanda Zümrüz, imtihan var idi də, uğurluydu da. Yəni, Faris yox idi, imtihan var idi, uğurluydu. Bilirəm, Faris yarısı. Faris sadəcə bir rəng qatmış ola bilər ona. Və göz öndə olan aparıcısan. Sən Əl-Əlizadə, Nofət Şahroğlu, Cavanşir, Mətanət, Üzi, bizi tanıyırsan. Ramin Nəbiyev adını adam eşitmişsən. Ancaq orada adını görə bilərsən də, quruluşçu rejissor Ramin Nəbiyev. Kənan, yükündə, başında dayanan adam var. O sənə adı çıxıb, Kənanın adı çıxıb, heç sevəm. Gülarə, ha Gülarə, zəhmət olmasa mənə də çay süzərsən. Bizim hamımızı dəvət edəyəm. Mən bir söz deyim, Xəzər televiziyasında yayımlanan bütün seri, uğur qazanmış serialın hər birində Ramin Nəbiyevin imzası var. Amma, hanımlardan da alqış deyirəm mən. Ramin Nəbiyev başda olmaqla bütün imtihan serialında əziyyəti keçən hər kəsi. Və təbii ki, Kaspi Kreativ Abada təşəkkür edirik. Tək imtihanına səhbət getmir, ha? Hansımızınsa şəxsi problemimiz olur. Evdən çıxdığımız əhvalla setə gəlirik, yolda... Ramin Nəbiyevin nömrəsini mənə verərsin. Mən verim bu dəqiqə. Görən kimi anında müdaxilə edir. Ramin bizim üzümüzə baxan kimi sıra soşkin olub. Yəni, baxan kimi bilir. O qədər ki, biz hamımız bir-birimiz mehribanıq ki. Mən təkcə Ramindən əlavə, bütün texniki heyət var orada. Operatorlar, əziyyət çəkən uşaqlar var. Tutuzduran Rəşad var, operator. Və xanımlardan da bir şey soruşacağım birazdan. Xanımlardan da soruşacağım birazdan ki, uğurlu kariyerası olan xanımların çox vaxt arxasında, yanında ya ailələri olur, ya da həyat yoldaşları olur. Mənim Allahım olur. Canay Mətanət, sənlə biz dəqiq, bacı. Biz bunu ətraflı danışaraq, sabah sən bizə qonaq gəl. Yaxşı, ya. Yaxşı. Amma əl olmasın, o mən gələndə. Uzeylə də danışacaq bu barədə. Amma, hətta mən birazdan, bilirsiniz ki, mənim evdə əyləncəli bir ev falım var. Mən onu ancaq o kartları qızlar üçün açıram. Hə, birazdan fala da baxacaq. Amma indi çox istəyirəm ki, Dilarə, canım Dilarə, evdə sizin üçün əyləncəli puzzle kartım var. Sənə falıma baxacaq. Yaxşı, amma hələ ki, oxuyursam bizim üçün bir dənə. Oxuyaram, amma fala da baxmalıyıq da. Fala da baxmalıyıq. Расслабься на секунду, дыхание придержи. Текущую по этой щеке. Мысли у себя в голове тормозни. Улыбку на лице для меня подари. Ты знаешь, как стены держат меня, цепи с меня сорви. Thank you.
Если даже в других местах или просто позади, не могу я до тебя никак дойти и сказать тебе сто раз прости, прости. Мои глаза, ты без страха посмотри. Ты знаешь, как стены держат меня, цепи с меня сорви. Жизнь подарю, тебя возьму. Kişiler de gelsin daha. Faris. Kişiler ümumiyyətcə sevmirlər kadınlar onların yanında olmayanda. Çok mədəni səni. Bəli. İnanılmaz dərəcədə. O qədər mədəniyəm mən Zivo. Həyat yoldaşıyla rəqs etdi və paylaşdı. Vay, vay, vay. Zəng edib deyirsin ki, zəhmət olunuz eləməyin də belə, çünki ortada mən qalıram. Nə istəyirsiniz deyin, mən onsuz ona cavab verməyəcəm. Görüm, ərin axırda nə vaxt gəlib imtihan seriyanı setin basacaq. Amma hanıcı qəşəng idi, amma qız niyə soyundu? Ay Zümrü, sizin o ağac dəyiq nə ağacdır, alma deyəsə arı nə... Gözlərin gözəldir sənin. Bu qızdan bugün nə istəyir? Faris! Kişilər də gəlsin də. Faris! Kişilər ümumiyyətcə sevmirlər qadınlar onların yanında olmayanda. Çox mədəni səni. Bəli. İnanılmaz dərəcədə. O qədər mədəniyəm mən Zivo. Həyat yoldaşıyla rəqs etdi və paylaşdı. Vay, vay, vay. Zəng edib deyirsin ki, zəhmət olunuz eləməyin də belə, çünki ortada mən qalıram. Nə istəyirsiniz deyin, mən onsuz ona cavab verməyəcəm. Görüm, ərin axırda nə vaxt gəlib imtihan seriyanı setin basacaq. Amma hanıcı qəşəng idi, amma qız niyə soyundu? Ay Zümrü, sizin o ağac dəyiq nə ağacdır? Alma deyəsə arı nə... Gözlərin gözəldir sənin. Hər bir məktəblinin arzusu olan Oyal növbəti mağazasını açdı. Məhəmməd Osamir, Malikoğlu. Offsite mağazalı şəbəkəsində bölgə müdürü vəzifəsində işləyirəm. Hal-hazırda yeni mağazamız açılır. Bu mağazanın açılışından bağlı, ümumiyyətlə bizim bütün mağazaların açılışında əsas məqsədimiz tüm müştəri qruplarına xidmət etməkdir. Açılışa sevinən və təşrif buyuran məşhur qonaqlar, bu işdə əziyyəti olanlar, markanın nə qədər sevildiyindən danışdı. Çox şadam, çünki 10 illik dostlarımdır, ilk başlanıcıdan bir yerdəyik və min şükür ölkəmizin bir çox şəhərlərində Offsite mağazaları var. Mən də Offsite mağazasının Nəsimi Filanın açılışı münasibətlə təbrik edirəm. Offsite-in yeni mağazasının açılışına gəlmişik, təbrik edirik. Ofis, məktəb, elektrik, təmizlik mallarının əvəz olunmaz ünvanıdır bura. Hər bir uşağın və böyüyün axtardığı məhsulların müxtəlif çeşidini tapa bilərsiniz. Təşəkkür edirəm gələnlərin hamısına. Görünkü tədbirimiz burada həm bir mağazanın açılışıdır, həm də bir təhsil mərkəzinin açılışıdır. Hamınızı Offsite mağazalarına gözləyirik. Bu qızdan bugün nə istəyir? Faris! Faris! Kişilər də gəlsin də. Faris!
Kişilər ümumiyyətlə sevmirlər qadınlar onların yanında olmayanda. Çox mədənisənim. Bəli, inanılmaz dərəcədə. O qədər mədəniyəm mən Zivo. Həyat yoldaşı ilə rəqs etdi və paylaşdı. Vay, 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 vay. Zəng edib deyirsin ki, zəhmət olmaz eləməyin də belə, çünki ortada mən qalıram. Nə istəyirsiniz deyin, mən ostana cavab verməyəcəm. Görüm ərim axırda nə vaxt gəlib imtahan serialını setin basacaq. Amancısı qəşəng idi, amma qız niyə soyundu? Ay Zümrü, sizin o ağac dəyiq nə ağacdır? Alma deyirsə, arım nə? Gözlərin gözəldir sənin. Eşidirsən, Uzel, çayniki doldurdum, qaynasın uşaqları təzə çay süzək. Bayaqdan yorulublar, harada çıxdılar bunlar, həyətə çıxdılar. Bəs havalarını dəyişsinlər. Mən heç kim yoxkən səndən istəyirəm soruşum. Soruş. Ailə həyatı qurdun. Burdan eniştəmizi də salamlamaq istəyirəm. Bizim türk eniştəmiz. Amma yoldaşın üzünü görmür yəqin ki. Hə? Görür də, görə bildiyi qədər. Neçə saat olursan evdə? Neçə saat olur, anı, nə bilim? Bilmirəm. Həqiqətən bilmirəm, çox az olurum evdə. Aa, yaxşı, qaynanan filan, qohumların var da. Necə dolana münasibət? Üç baldızım, üç qaynım var. Qaynayır, qoy qaynasın çayımız, indi çay süzücümsə. Qaynanam qaldı. Qaynanam, qaynatam, hətta üç baldızım, üç də qaynım var. Opa, üç baldızı var. Bəli. Dilarə, təsəvvür edin ki... Ayo, dörd baldızım, iki qaynım. O qədər çoxdurlar ki, qaynatam, dörd baldızım, iki qaynım. Ailə həyatı qurub, Dilarə. Toy eləyib də. Amma iş o qədər çoxdur ki, həyat yoldaşını demək olar ki, görmür. Amma o da ki, aferin ha, hələ də yanındadır yəni. Hə, aferin oğlana, çünki hövsələsi var. Çünki kişilər ümumiyyətlə sevmirlər qadınlar onların yanında olmayanda, ona görə. Ya, əslində, necə yanındadır söhbəti də var da. Belənçində hər zaman yanımızdayıq bir-birimizin, amma təbii ki, iş elə gətirir ki, indi görmürük də bir-birimizi. Bəs demir ki, ay Allah, bir dənə bu serial qutarsın, tez arvadımı bir... Qıcaqlayım, bağrıma basım ürəkdən. Bir dərddəşim ondan. Görürük, təbii ki də. Necə izah edeyim, bilmirəm əslində bunu. O qədər, bütün günlərlə yox. Hər saat 6-da işdən çıxıb bir-birini görən həyat yoldaşları kimi deyilik, təbii ki də. Yəni, evdar xanımlar kimi deyiləm, bütün gün evdə oturub onu gözləyə bilmirəm. Bu yaxınlarda da bir video çıxdı həyat yoldaşı ilə səmimi. Yəni, səmimi deyəndə ki, həyat yoldaşıdır da. Heç onu cavab verməmişsin. Rəqs eləyib, öpüşüb, rəqs oynayıb, paylaşıb. Çox qınadılar Dilarə. Çox-çox qınadılar o videoya görə ki. Yəni, niyə görə? Öz cümləyə baxa. Uzel həyat yoldaşı ilə rəqs etdi və paylaşdı. Vay, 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 vay. Yəni, yoldan keçən kişi ilə rəqs edəmir ki, həyat yoldaşı ilə rəqs edir. Toy olanda birinci rəqs edirlər, hətta bu normal bir şeydir. Yox, məncə... Bu xəbərlər bu qədər də səni teyiləməsin, yəni motivasiyadan salmasın. Başlıqlardan çox asılıdır, bilirsiniz, hərdən bir belə başlıqlar qoyurlar ki, sən bilirsən ki, onun çərisində heç nə yoxdur. Oxumur cəmat onu. Amma cəmat onu oxumur, başlıqlarda, yəni mənim də başım ağrıyırdı nə qədərsə. Zəng edib deyirsən ki, zəhmət olunuz eləməyin də belə, çünki ortada mən qalıram. Açıq saçıq, heç nə olmadı, yazıq yenə açıq saçıq. Açıq saçıq, deyirəm də açıq. Mən artıq öyrəşmişəm Dilarən, yəni ona görə insanları tanımaq lazımdır. Demək istəyirəm bir şey, xəbər sayfalarında. Sən o qədər yaxşı tanıyıram ki, məni heç bir başlıq orada maraqlandıra bilməz. Xəbər sayfalarına bir şey demək istəyirəm burdan. Ayın tarixini də tam olaraq xatırlayıram, ayın 11-i idi bu xəbər çıxanda. Biz bir tədbirdən gəlirdik Fariz ilə Səmanın. Onda oxudum, gördüm ki, əməlli başda gündəm olmuşuq. Bütün xəbər saytları, hə, sən... Hətta mən baxdım, sevindim. Oynayıb dediyin söhbət hər halda ulduzlu demisən onu. Ayın içində paylaşıblar. Birincisi, sizin belə xəbərləriniz məni yormayacaq. Nə istəyirsiniz deyin, mən onsuz ona cavab verməyəcəm. Yəni, yaxşı eləmişəm, həyat yoldaşından oynamışam. Amma bir şey də var da, məsələn, həyat yoldaşı olmayanlar da var da, o yazanlar da var da, onu tapa bilmirlər axı. Bir də mən bir söz deyim, əgər söhbət maqazin saytlarından və yazarlarından gedirsə, yəni olmalıdır da. Yəni olması məncə daha müsbət haldır ki, sənin haqqında bunu yazırlar. İnsanların artıq orada nə komment yazması, fikir bildirməsi, o artıq onların öz vicdanına qalır. Amma maqazin saytı, sən əgər aktrisasansa, modelsənsə, sənin haqqında yazmalıdır və orada əgər həyat yoldaşında yaxınlıq varsa və bunu da insanların diqqətini cəlb eləmək üçün qeyd ediblər sadəcə. Bax, bir dəfə müsahibə vermişdim. Haradasa 2-3 il bundan qabaq. Oğlan sual verdi, jurnalist sual verdi ki, nəcə açıq-saçıq rollara getmirsiniz belə? Mən belə təklif gəlir sizə. Mən də dedim ki, mənim tanıyan bilir ki, mən
onsuz ona yox deyəcəm də. Ona görə heç mənə o təklif gəlmir. Amma məsələn adam tanıyıram. Rejissor deyir ki, nə oynamaq istəyirsən? Hansı rolda özünü görsən? Və bunlar götürüb mənim bu sözümlə yazan oğlan yazan yox ha. Başqa saytlar götürüb mənim bir dənə şəklimi qoyublar. Belə oturmuşam Anar Heybətovun qızının ad günündə. Onu bir 10 il bundan qabaq o şəklimi qoyub yazıb oxunur, oxumamış. Altdan altdan kommentlər var da. Nələr yazırlar. Yəni heç bunu oxumurlar ki, mən nə demişəm? Bunlar nəyi yazıb? Heç bunu oxuyub yazıb. Oxuyan deyir ki, bu qız axı belə müsahibə verməyib də. Bu nədir bura yazırsınız? Mən getdim o saytın birini tapdım. O yazıq bilir ki, ona boyda müsahibəsini oxuyan olmayacaq. Mən onu tapdım. Üzür istədi, sildi. O biri sayta da zəng eləyib o sözü onların özlərinə təqdim elədim. Sonra ona demişdilər ki, bəs onu səhv yazılıb, onu silin oradan. Demişdi ki, yox, o bizi özü üzür istəsin. Mən də dedim ki, niyə? Döymə taxta qapımı, döyməyim dəmir qapını. Sənin mənə nə işin var, sən olmayan şeyi götürür. Çox mədənisənin. Bəli, inanılmaz dərəcədə. O qədər mədəniyəm mən Zümo. Bütün uşaqlar bilir. Özə qapılarını da görmüşəm, dəmir qapı. Taxta qapıdır. Məncə, sırada bir şey var da, nə demirsənsə götürüb onu stat yətirə bilər. Deyilişdən stat çıxartmaq normaldir. Amma, baxır sənə, mən bir də bir müsahibə vermişdim. Mən qatil dedim ki, atamın sənətinə baxanda özümdən utanırım. Çünki çox böyük sənətkar. Bu görə necə başlıq verir? Atamın sənətinə baxanda özümdən utanırım. Heb ki, mənim atam azıb üçünlə məşğul. Deyirsən bu cümləyi, mən o cümləyi necə demişəm, hansı konteksti? Necə atamın sənətinə baxanda özümdən utanırım. Mənlə getdim, o tamam fərqli mənadır. Çox sərbiyyəsiz. Vergi söhbəti var da bir şeydir. Olmaz. Jurnalist yəqin ki, reyting qazanmaq istəyir. Amma məncə, mən bilsin necə, mən bu şeylərin əleyhinəyəm. Azərbaycan telekanallarının üzr istirmamızdan 90% verilişlərini bu mövzu üzərində qurur. Artıq məncə keçib, öpüşən aktrisa, yataq səhnəsində olan aktrisa, aktrisa öz əri ilə öpüşdü, qucaqlaşdı. Bu şeyləri biraz boş buraxmaq lazımdır. Azərbaycan rejissorlarının problemi odur ki, Mətanət mənim canım ciyərimdir, böyük bacımdır, anamı oynayır. Dünyalar qədər xətrini istəyirəm və hər bir fikrini hörmət edirəm. O, onun fikirdir. Amma bizim rejissorların da problemi var. Dünyanın heç bir yerində, hətta Afrika, Nikaraguada belə şey yoxdur. Öpüşən aktrisalar var, öpüşməyən aktrisalar var. Qardaşım, aktor aktrisa gündəmin, vəziyyətin, senarinin tələbinə uyğun olaraq hər şeyi oynamalıdır. Öpüşməyə meyilli aktrisa. Öpüşməyə meyilli aktrisa. Bu aktrisa öpüşməyə meyillidir, ancaq çiynindən öpməyə icazə verir. Dodağından öpməyə icazə verir. Nə bilim, neyinir? Oy, aylarda söhbətlər var imiş. Aktrisa yığırlar ki, sabah öpüşmə səhnəsi var, gələrsən. Türk serialları dünyaya pendir çörək kimi serial satır. Rusiyada filan şey var, Amerikada filan şey var. Biz adicə hələ öpüş problemini efirimizdə, telekanalımızda, nə bilim, serialımızda, filmimizdə həll etməyi bacarmırıq öz beynimizdə və onlara həsəd aparmağa çalışırıq. Amma biz, bax, hamının seriallarına baxıb həsəd aparırıq, amma o gün bizdə bilirsiniz də, Dalan filminin qalası oldu. Oldu. Dalan filmində də heç o qədər də abartılası bir səhnə deyil, gedib baxmışam. Və o balaca bir fragmentlə film partlayış elədi, amma indi bilmirəm, yəni, baxışı necədir. Gözləri bilər. Yəni, bir dənə o səhniyə görə, yəni, film PR olundu da. Nə istəyirsən? Amma PR olundu. Ya, ondan da betər PR olunması Nar bağında, yoxsa Nar ağacı filmi. Angelina Jolie də, yəni, Angelina Jolie də vücudunun üstündə reklamı ediblər. Ki, o duşdan çıxır, onun beli pütöv, yəni, görsənir. Məncə, bu tema, yəni, bütün dünyada o istifadə olunur. Yəni, tema öpüşmək, ya da intim olaraq, intim teması çox böyüdür. Və bütün dünyada çox böyük. Bütün dünyada istifadə olunur və hər zaman da kimsə eləmək reklamı istəyir, hətta dəbdədir və hər dəfə dəbdədir. Bir şey də var da, adam var ki, deyir, hə, mən razıyam, çəkiləcəm, nədir? Ay, getdim, ulduz oldum, partlatdım bununla da. Amma belə baxırsan, heç nə yoxdur. Nə olur olsun, yəni biz azərbaycanlıyıq. Bizdə elə məsələlər var ki, onlar heç cür düzgün qəbul olunmur. Mentalitet söhbəti var. Sənətdə mentallıq yoxdur. Sənətdə mentallıq yoxdur, absurd. Eldar Quliyev 1970-ci ildə Babək filmini çəkəndə, Allah qəni-qəni rəhmət eləsin, mən o xanımın sənətini də sevirdim, özünü də çox sevirdim. Amma Ali xanım Pənahovanın, yəni, Babək filmdəki rolu yadınızdadır da. Olub da onda da elə səhnələr. Olub, yəni indi biz Amali xanım Azərbaycan qızın xalq artist olub, teatr rəhbəri olub, senzura var. Çox kinolarda istifadə olunurdu. Olunurdu, yəni
Sənətdə mentallıq olmur. Sənətdə mentallıq olmur. Mən belə bir nəticəyə bağlamaq istəyirəm ki, institut vaxtı, Sənan, təsəvvürlə ki, biz bir tamaşa qoyduq səhnəyə. Şəhriyar adına mədəniyyət mərkəzində elədik və imtahan tamaşamızı idi. Elə içi rəhmətli Amaliya xanım olmaq şərti ilə. Hamı gəlib oturub ilk sırada ki, biz tamaşa qoyuruq səhnəyə. Malav Dadaşov. Onunla da biz baş roldaydıq. Allah canını sağ eləsin. Tamaşanın ortasında işıqlar söndü. Xatırlamıram, nə tamaşası oynuyorduqsa orada qulluqçunun dalıca qaçırdı kişi evdə. O hansı tamaşaydı? Hacı Qara. İndi işıq söndü də, teatrın texniki bir problemi idi, işıq söndü. Biz bilmədik neyini, yəni ki, cəmat səslər qarşı birbirinə biz başladıq onunla. Güya bu məni artıq səhnədə tutub. Qaranlıqda bu düşüb mənim damcı mənim tutub. Biz bir təhər o səslə, küylə, eləmə, dəymə, o cılız söhbətlərlə, balaca o bəyaq dediyiniz kimi xırda nüanslarla biz cəmatın səsini kəsdik orada. Hamı sustu. İşıq yalanız orada əl çaldılar. Hə, o hissəni elə bir fırlatdıq ki. Onlar elə bilib ki, elə qurulub. Elə qurulub. Ona görə o sözü və gətib çağırıram ki, oradan da yaradıcılıqda, mentallıq olmamış. Biz film sahəsinin insanlarıyıq da, biz filmdə, serialda əsas şeyləri qoyub, elə primitiv şeylərə nüansa qaçırıq. Bu dəqiqə hamı deməlidir ki, bütün dünyada, tək Azərbaycanda yox, senari problemi var. Normal senari yoxdur. Bütün senarilə bir-birinin təkrarı və plagiatıdır. Biz bunu ortalığa qoymalıyıq. Normal dramaturqlar çıxmalıdır. Mədəniyyət və İncəsənət Universitetindən Təhsil Nazirliyinin xətti ilə Türkiyəyə, Rusiyaya, Avropanın bir çox ölkələrinə uşaqlar göndərilib peşəkarlaşmalıdır. Rejissor gəlməlidir, səs rejissoru, dramaturq, senarist, aktyor. Biz bunları həll etmək ucundan oturmuşuq ki, Fran aktrisa Dalan filmində öpüşdü. Sənəddə mentallıq mütləqdir. Çünki bizə artıq PR lazımdır. Hamı elə bilir ki, nəyəsə PR edə bilər. Dostlar. Yəni elə reklam edirlər. Cılızlaşırıq. Vəziyyət bunu tələb edirsə, mən bunun yaxasından tutub söyləmsə, ürəyim istədiyim kimi. Yəni mən orada onu yenə deyəm mənəm. Yox, indi sizə bir şey deyim mənəm. Mən bir şey deyəcəm, zümrüt, bundan da bitir istəyirəm. Cem Yılmazın stand-up şovlarına hamımız gedib baxırıq. Bir şey demək istəyirəm ki, sənə Məlləz Okan Bayülgən fanatıdır. Yox, yox, təbii ki, o başqa şeydir. Ay, biz çox ciddiləşdiyik. Biz çox ciddiləşdiyik. Hamı ürəyə doluymuş ki. Əslində, bu mövzular qoyulmalıdır. Əladır. Doğrudan bu mövzular mütləq qoyulmalıdır. Yox, əyləncə də olmalıdır. Təbii mütləq qoyulmalıdır. Yəni, yaracı insan ortaq problemi olmalıdır. Məsələn deyirəm, indi Dilarə xanım burada müğənnidir Tutalım da Avroviziya səhnəsində. Amma onun soyunmağından danışırlar. Bütün Avropa Dilarəni ayaqüstə alqışlayır. Azərbaycanda kimsə qayıdır, deyir ki, amma hansı qəşəng idi, amma qız niyə soyundu çıxdı? Ay, yaxşı ilə soyundu çıxdı. Onlar deyirlər ki, mahnı da pisdir, o da pis. Yəni, mən Allah götürür ki, mən hələ də ki, soyunmamışam. Soyunsaydım, deyəcək, bu soyundu ona görə belə oldu. Ay, nə gözəl. Siz bizə tez-tez gəlir. Yaxşı ki, Əli mənim qonşumdur. Artıq həyətdə çox tez-tez rastlaşarıq. Əli və Nino. Bu veriliş nesələdə gəlir bir gündə, yəni. Yəni, gündəri verişdir. Yəni, hər gün gəlmək istəyirik də sizə. Hər gün gəlmək istəyirik. Buyurun, qurbandır. İmtihanın, belədir ki, Xəzər televiziyası, imtihanın evidir, eşiyidir. Siz də bu evin bir ailənin bir üzvüsünüz. Ay, Zümrüt, siz o ağac dəyək nə ağacdır? Alma diyorsa, arı nə bıraqdır? O ağac həm almadır, həm armuddur. O ağac mənim evimin dekorudur. Gələn qonaqlarım gətiriblər sizdən fərqli olaraq. Mən isə bütün izləyicilərimizə demək istəyirəm ki, bugünkü bu gün ortası necə gəldi keçdi, özüm də bilmədim. Amma biz irəliyən günlərdə çox istəyirəm ki, yenə öz yığarsan başqa dostların da var. Başqa rəfiqələr, dostlar. Həl abırısı bizdəri. Abırısı bulardır ya. Abırısı biz ya. Bəli, Kaspi Creative Lab-ı məhsul olan imtihan serialından sonra mən ümid varam ki, yaxın gələcəkdə biz ata ocağı deyəndə ağlamam gəlir. Elə bilirəm ki, o qədər ağır bir dramdır ki, yeri gəlmişkən deyim ki, yaxın serialların birində, bölümlərin birində biz də olacaq dalga olaraq. Yer aldıq, rol aldıq. Təşəkkür edirəm ata ocağına da buradan ismarıc göndərim ki, onların da bütün aktyorlarını, ən yaraşıqlılarını və ən gözəllərini gözləyirəm. Gəlsinlər, qonağım olsunlar. Yaraşıqlı olmayanların günahı nədir? Hamısı yaraşıqlıdır. Azərbaycanda yaraşıqsız insan yoxdur. Bu qızdan bugün nə işin? Faris! Mən istəyirəm, obüslər də gəlsin də. Faris! Sən hamıdan yaraşıqlısan, rahat ol. Sən hamıdan yaraşıqlısan, hamıdan baxımlısan, gözlərin gözəldir sənin.
Mənim də gözlərim gözəldir, sənin də gözlərin gözəldir. News 24, bizim informasiya dəstəyimiz. Təşəkkür edirəm sizlərə o gözəl başlıqlarınıza görə. İndidən təşəkkürümü bildirmək istəyirəm. Və Dulce-dən danışmaq istəyirəm, çox qısa. Hər bir evdə Dulce olmalıdır. Dulce həm uşaqları, həm böyükləri düşünür, həm zihninizi, həm daxili aləminizi, həm dırnaqlarınızın, saçlarınızın möhkəmliyini, həm də əlbəttə ki, arıqlama baxımından da bax Dulce-nin bu məhsullarına müraciət eləyə bilərsiniz. Çox sağ olun, var olun, evimə gəldiniz. Vaxtım olmadı fala baxım. Amma Uzel, sənin falıma mütləq baxacağım indi. Yaxşı, görüm ərin axıda nə vaxt gəlib imtihan serialını setin basacaq. Yaxşı, Dilarənin infası ilə də bitirirəm uşaqlar. Yenə gəlin. Çox sevdim sizi. Busy street.